Azərbaycanda olan bu qüvvələr, xüsusilə revanşist qüvvələr, son sözünü demək istəyən qüvvələr artıq prosesin tam mərkəzinə gəlib, özlərini də kimliklərini ortaya qoya bilirlər. Bu baxımdan da bugün həbs dalğaları niyə 5 ay olur? Görürsünüz, həbsdə 5 ay var. Bugün bir dənə Azərbaycanın bir çox dövlət çevriləşiklərində iştirak edən keçmiş müdafiə naziri Rəhim Qaziyev dedi ki, 5 ay gözəl rəqəmdir. Bu, onların təhlükəsizliyi üçündür. 5 aydan sonra hər şey gözəl olacaq. O nə deməkdir? Bu, Rəhim Qaziyevin bu açıqlamasını mən anlamadım. Çünki Rəhim Qaziyevdən Azərbaycana xeyir gələcək heç bir addım olmuyor. Bugün də belə bir fikir səsləndirməsi, mən hesab edirəm ki, Rəhim Qaziyev mesaj verir ki, Azərbaycanda 5 ayda siyasi hakimiyyət dəyişəcək. Rəhim Qaziyev haran adamı hesab edirsiniz? Rusiyanın adamı çıxırsınız? Rəhim Qaziyev hər zaman Azərbaycanda dövlətə qarşı bir hərəkətlənmə olursa, onun içində olur. Hətta Tovuz hadisələrini də bilirsiniz. Ay 20 nəfər ölüb, ay belə falan, böyük bir ajataj yaradaraq, daxildə gərginlik yaradıb, xalq ayaqlanmasını siyasi rejimə qarşı yönətmə siyasətinə görə həbs olundu mu? 93 gözü neçə ay qaldı? Bəlkə 5 ay qalıb ona görə. 2 ay qaldı içəridə. 2 ay qaldı, sonra da onu təbii ki arxasında duran qüvvələr çıxartdı. Bu baxımdan çox ciddi ittihamdır Rəhim Qaziyevə qarşı, yəni arxasında duran qüvvələr deyəndə kim nəzərdə? Rusiya nəzərdə? Rəhim Qaziyev hər zaman Rusiyadan himayə edilməyib ki, bu mənim ittiham deyil ki, bu adam Rusiya hərbi kəşfiyyatının xüsusilə hərbi sanayi kompleksinin tərəfinə himayə olunduğunu bütün dünya bilir, özü də bilir. Bu günə qədər o Pavel Qraçovun, hansısa bir generalın əleyhinə nəsə deyib bu ölkədə? Həmişə saygı ilə, sevgi ilə, paşa, nə bilim, danışmayıb mı? Bu nə zamansa Rusiya hərbi sanayi kompleksini nədəsə iddiam edib? Yox, iddiam etdiyi Azərbaycan xalqıdır, İlham Eydar Əliyevdir, Elçi bəydir, İlham Əliyevdir. Bu, gözümüzün qarşısındakı baş verir. Bu baxımdan da Rəhim Qaziyevin də bugün belə həyəcanlanmağı ondan xəbər verir ki, gerçəkdən də Azərbaycanda bugün 93-cü ildə niyyətləri baş tutmayan, 95-ci il, 94-cü ildə dövlət çevrilişlərinə cəhd edərək niyyətləri baş tutmayan, ayrı-ayrı dövrlərdə Azərbaycanda dövlət çevrilişini Rusiyanın əlindən, İranın əlindən hərəkətlənmə yaradan və bu hərəkətlənmələrin baş tutmadığı bir prosesin ən azı 2000-ci ildə də Tətər hadisələrində belə bir prosesin biz şahid olduq, onda da baş tutmadı. Amma indi görünür çox arxeyindilər. Çünki Rusiyanın Qazaxıstan zəfəri, Rusiyanın Ukrayna üzərində hegemoniyasını göstərməsi, NATO dövlətlərindən Rusiyanın kəllə-kəllə durması, bugün Rusiyanın fövqal bir güc kimi dünyada nümayiş elətdirməsi, bunlarda belə bir inam yaradıb ki, bəli, bunlar artıq bu dəfə istədiklərinə nail olacaqlar, çox rahatdırlar. Bu baxımdan da qoca, 85 yaşında qoca istədiyini asır, istədiyini güva kəsir. Əslində, baxsan, gedən də özününküdür, gələn də özününküdür. Sadəcə varlığını nümayiş elətdirir ki, 10 min Elmlər Akademiyasının aydınlarını mən onların böyüyəm, onlar mənim əmrimdədir və eyni zamanda da bütün əski quruluşlar qalır. Nazirlər, özünün nazirləri qalır. Oligarxlar yerində. İcra başçıları yerində. Parlament yerində. Özününkülər. Burada hakimiyyəti dəyişmək bu dəqiqə bu qüvvələr bir anda əmir gəlsə, Şuşadan Rus əskərləri bayraqlarını qaldırdıqları an Bakı şəhərində hakimiyyəti götürmək bunlar üçün iki vıraq ikidir. Çünki olduqca güclüdürlər hakimiyyət strukturlarına və eyni zamanda müxalifət içərisində də olduqca güclüdürlər. Müxalifət qüvvələri, təbii ki, xalqı müxalifət qüvvələrinin içərisində olan adamların əlindən qaldırmalıdırlar. Kütləvi hərəkəti Ramiz özü qaldıra bilməz ki, o artıq
xalqın sevimlilərin əlindən qaldıracaqlar. Xalq da bilməyəcək ki, bu sevimlisi kimdir? Nəyə görə bunu edir? Amma o deyəcək ki, mən sənə çörək verəcəm, o deyəcək aş verəcəm, bu deyir su verəcəm, bu ehtirasla, eyni zamanda 30 illik məğlubiyyətlərin səbəbkarlarını prezident hədəf göstərmək, dövlətə hədəf göstərməklə xalqın içərisində təbii ki, bugün olan narazılığı mərkəzləşdirib bir gücə çevirmək onlar üçün asan olacaq. Bugün bu baxımdan da onlar öz funksiyalarını hərə öz yerində icra edəcək. Biri kütləni qaldıracaq, biri hakimə strukturlarını iflic edəcək. Bəzilərinin səsi də parlamentdən gələcək. Gəlin məsələni müzakirə eləyək. Qan var, qırğın var. Dövlət orqan polisi adam öldürüb. Müzakirə etməli, aləm qarışdı bir-birinə. Azərbaycan bu çox sadə bir şeydir. Bunu biz yaşamışıq. 93-də yaşadıq. Müxtəlif dövrlərdə 20 yanvarda Rus qoşunları Bakıya girəndə Vaqif Hüseynovun təxribatçı qüvvələri nələr eləyirdi onu yaşadıq. İndi həmin qüvvələr Azərbaycanda yoxdur mu? Var. Kim zəmanət verə bilər ki, bugün Rusiyanın alfa qrupları, təxribatçı qüvvələri, terrorçu qüvvələri gizlin yolundan Azərbaycana yerləşdirilməyib? Kim zəmanət verər ki, bugün İranın bu cürə qüvvələri Azərbaycana yerləşdirilməyib? Bunlar Azərbaycanı sarsıtmağa çox hazırdılar. Bu baxımdan da belə bir durumda təbii ki, mən dini qurumlar, dini idarənin rəisi Allah şükür cənabların da ehtiyatlı olmağa dəvət edirəm. Çünki onun da bu prosesdə barmaq olacağı şübhəsi artıq ortadadır. Özünü sakit göstərməsin. Çünki bütün bugün yas mərasimlərinə gedən mollalara, ayrı-ayrı meçidlərdə olan hacı ilqarlar, hacı şahinlər, hamısı bunun əmrindədir bugün. Bunun sektasındadır. Onlar da Azərbaycanı əxlanmağa hər an hazır olan qüvvələrdir. Çünki bugün bilirsiniz, İran Azərbaycana qarşı hərbi müdaxilə cəhdi zamanı sırrımızda olan olaylarda gördünüz İranın buradakı qüvvələri hansı hərəkətləri elədilər. Yenidən zəhraçılar, fatimətçilər, hüseyinçilər, sosial şəbəkələrdə hər yerdə meydana çıxmaq bir dəqiqənin işidir. Onlar hazırdılar. Amma eyni zamanda onların müəyyən qüvvələri zərərsizləşib, amma bu zərərsizləşənləri də Azərbaycanın siyasi xadimlərindən biri və nəhəngi olan Əli Kərimli Məmmədəmin Rəsulzadə Aşıq adlandırır. Sərdar Akif oğlunu. Onu təbs olunması Azərbaycanın milli maraqlarına zid kimi dəyərləndirilir. Kimdir Sərdar Akif oğlu? Bu Masallıda həbs olunan Qumda böyük bir təhsil alan əslində bugün İran siyasətinin Azərbaycan Respublikasında gerçəkləşməsində xüsusi çəkisi və ağırlıq olan bir gəncdir. Və təbii ki, mən ailəli üçün onları tanıyıram. Bu, öz inamları uğrunda mübarizə aparırlar. Xamneyini Azərbaycanın lideri sayırlar. Eyni zamanda Azərbaycanı Rusiya, İranın parçası kimi dəyərləndirirlər. Bu cürə güclərdir. Və təbii ki, bunlar... Onun yeni çıxışlarına qulaq asmısınız mı? Yəni ki, təbii, təbii, təbii eləyir mi onlar elə? Bu gün həbsdədir. Eləyirdi həbs olundu. Bu 2-3 ay bundan qabaq. Hərdəsə oktyabr ayının 21-i... Onu necə müdafiə eləmək olar elə bir adamı? İndi onu... Mən elə gəlir ki, Azərbaycan mediasında bax bu cürə yanlışlıqları və boşluqları var. Əli Kərimli o açıqlamanı verən kimi üçün mən dəvət eləməliydiniz ki, bu fikrinizi aydınlıq gətirin. Mən hesab edirəm ki, bu da bizim boşluqlarımızdır. Bəzən bir siyasi xadimin bir açıqlamasına biz üstünə getmirik. Deyirik ki, gəlir, münasibət var, proqram aparırıq. Bugün dedi, sabah dəyişir, başqa fikir verir. Biz aparıcı olaraq ona sual vermir. Axı, sən dünən belə deyirdi, xeyr ola bugün belə danışırsan. O, tərs fikirlərini də aydınlıq çətmir. Hər gün bir şey deyir, ictimaiyyəyə qarışdırırlar. Və onların da sabit fikirlərin olmamaq ortaya çıxır və o da arxa indi, bu gün nə gəldi danışır, sabah da bildiyin danışır, bilir ki, heç kimi ondan heçsinə soruşmayacaq. Bu, mən bunları kimisə bu gün iddiam eləməyə niyyətindən demirəm bunları. İstəyirəm ki, millətimiz, toplumumuz proseslərə aydın baxsın ki, kim nə deyəcək. Yəni, İtihamlar bəy, əslində itham deyirsiniz, amma mən məsəl üçün dəfələrlə görəm ki, məsələn, Şeyh Hulusan Macallı Şükür Paşazadə ilə bağlı
deyirsiniz, adamda belə bir təsirat yaranır ki, sanki sizin onunla hansısa bir şəxsi ədavətiniz var. Ümumiyyətlə, Azərbaycanda din məsələləri, tutaq ki, Şeyxülislamı qoyaq bir kənara, tutaq ki, o deyil bugün bütün, belə deyək də, Qafqaz idarəsinin rəhbəri, bütün Qafqazın şeyxi. Yəni, bir Azərbaycanda bir neytral, tutaq ki, İrana simpatiyası olmayan, onun deyirsə, İrana simpatiyası var da, yəni İranın, deyirsiniz, İranın adamı kimi... İrana simpatiyası yox, o deyir ki, İranın dövlət rəhbəri Xamneyə deyir ki, o mənim mərcəyi təqlidimdir. Mən onu mərcəyi təqlidiyəm. Yəni, mən onun Azərbaycandakı kopyasıyam. Nə əmir edəsə... İlindən çıxıbmıyır? Əlbət ki, YouTube-da bu dəqiqə vurayım, göstərim. Ocaq Nicatından bir yerdədir. Ocaq Nicatı bilirdim, bəli. Hətta onun YouTube-da kanalı şeyi var. Bir yerdə açıqlaması var ki, mən onun deyir, qoxulayanda peyğəmbəri hiss etdim. Məsələn üçün elə duyğulandım. Yəni, əslində, şeyhun fərqində deyilmi ki, İranda din sadəcə din onlar üçün bir siyasətin, bir ölmək üçün bir... Şeyh həzrətləri, Ağay Allah Şükür Paşazədə cənabları, təbii ki, 79-cu ildən bu görəvdədir və o görəvdə olanda da o, böyük bir məktəb keçib gəlib. Buxarada oxuyub, təhsil alıb, Dövlət Təhlükəsizlik Komitəsinin təbii ki, birbaşa himayəsində olan bir quruma rəhbərliyi eləyib, bu elə bilə bilmir nə danışır. Təbii ki, o gözəl bilir. O, Rusiyanın dini Rusiya xristiyanlarının ya dini liderlərindən və nə ermənilərin dini liderlərindən çox rahat görür ki, köhnə dostlarıdır. Bunlar eyni məktəbin nümayəndələridir. Burada gizli bir şey yoxdur ki, biz nəyəsə gizlədirik, ya kimisə üstünə gedirik. Xeyr, biz deyirik ki, şeyx cənabları siz Azərbaycan maraqlarından çıxış eləyin. Bu şeyxin həm də xidmətləri var idi. Mən kimisə xidmətlərinin üstünə xət çəkmək istəmirəm. Mən kimisə qaralamaq niyyətim yoxdur. Mən çox istəyirəm ki, hər kəs onunla bağlı deyilən fikirləri aydınlıq gətirsinlər. Mən deyirəm ki, şeyx deyir ki, mən Xamneyə mərcəyi təqlidiyəm. Doğru mu? Gəlsin açıqlama versin ki, doğrudur ya, yox. Amma hamı bilir o nə deməkdir. Yəni, mən onun əskəriyəm, kopyasıyam, nə desə eləyəcəm. Mən bunu deyirəm, bu belədir. O da desin ki, yox, mən elə sezləməmişəm. İranın kopyası olmayan bir din adamı var mı bugün Azərbaycanda? Təbii ki, bugün Azərbaycanda mən hesab edirəm ki, ən böyük boşluqlarımızdan biri də odur ki, Prezident Aparatının rəhbəri Ramiz Ənvəroviç və dini sektada bütün Rusiya kəşfiyyat qurumlarının əlində və sonra da İranla ortaq çalışma bir dövrümüzdə müstəqil ruhanilərin Azərbaycanda yetişməsinə imkan verilməyib. Ağlı başında olanları ya Quma səfərə göndəriblər, orada yenidən onun üstlərində çalışıblar. Bakıda olanları da müəyyən mənada zərərsizləşdiriblər ki, milli maraqları təmsil edən din xadimləri Azərbaycanda görünməsin. Görünərsə, elə o da universitet elə onlarındır da. O, bütün qurumları ələ keçiriblər, elə metodika tədbiq edirlər ki, orada milli mənəvi dəyərlərə sahib insanların yetişməsi və qabarması olmasın. Bu, bunların, o institut bugün təbii ki, dini idarəmiz qədər Azərbaycanın deyil, Rusiya və İranın maraqlarına xidmət edən bir struktura gəlib. Və eyni zamanda siz fikir verirsiniz, hətta Mübariz Qurbanlının təmsil olunduğu komitənin bir mavini var, adı Gündüzdə ərəldir. O, Əvəz Zeynalının proqramda çıxış eləyəndə dedi ki, Azərbaycanda əslində mədəniyyətlər toqşuması var. Biz də çalışırıq ki, bunlar arasında konsensus olsun. Bilirsə o nə deməkdir? Yəni, Azərbaycanda İran pərəstləri var. Əslində, bu İran pərəstlər deyil. İrançı olanlar, layiq dinin, elmi dinin tərəfdarları və eyni zamanda üzünü Məkkəyə çevirib əmirləri oradan alanlar, yəni məhzəb ayrımçılığında və eyni zamanda dini ayrımçılıqların fövqündə milli dəyərlərə üstünlük verənləri Gündüz müəllim Azərbaycanda mədəniyyət qarşı durması kimi təqdim edilir. Da demir ki, onlar biri İranın agenturasıdır, Azərbaycanda ola bilməz. Biri
Səudi Ərəbistan agenturasıdır. Sələfilik, ayrı-ayrı bilirsiniz, IŞİD məsələlərində nə qədər bizimkilər gedib. Bunlar gizlindir. Bunu mədəniyyət toqquşması kimi dəyərləndirmək olar. Bu da Ramiz Ənvərovicin ideoloji hazırladığı bir məktəbin verdiği doktrinlərdir. Ki siz belə danışacaqsınız ki, mənim qardaşlarımın, Moskvanın, Tehranın və digərlərinin Azərbaycanda olan çətələrinin baş ağrımasın. Biz bunu uzlaşdıracaq, balanslaşdıracaq. Adama sual verirlər. Bu ölkənin dini idarəsi də dövlətə xidmət eləməlidir millətə. Onun bütün qurum və quruluşları da. Azərbaycan hansısa bir qurum quruluşu, biri Məkkiyə, biri Tehrana, biri Moskviya, biri də Buxarıya harasa işləyəsi deyil ki. Bu millətə və dövlətə işləməli. Biz bundan danışırıq. O da yoxdur. Bu gün də deyək ki, Ramiz Ənvərovçin də dövlət qurumlarında qurduğu bu ideoloji sistem onları malalamağa xidmət edir. Hələ də o sistem davam edir və qorunur. Biz də bunun mahiyyəti haqqında danışırıq ki, mənim sevgili millətim, bu ölkədə bu proseslər baş verir. Bu adamlardan sənə xeyir gələnməz, çünki Azərbaycanda olan bütün milli maraqlarımıza qarşı həmişə bunlar fəaliyyətdə olublar. Siz şeyxin böyüklüyündən danışırsınız, Hacı, o Əli Kiram Hümmətovun dövlət quranda yuxarıda oturmamışdı. Nə işin var sənin orada? Separat bir hərəkatın sən gedib toplantısında yuxarı başda oturursan. Bunların hamısı gözümüzü qarşında baş verməyib. Hansız biz bunların üstünlüyündən danışırıq? O cinayətdə Ramiz Ənvərov cinayətlə danışırıq. Və bu günün adamların hamısı da söz sahibidir. Biz də hesab edirik ki, Azərbaycan dövlətinin üstünə gəldikləri ilk növbədə gələcəkləri adam prezidentin özüdür. Biz də prezidentdən rica edirik ki, bu Azərbaycanı qarşı durmaya aparan qüvvələr zərərsizləşməlidir. Artıq baş qaldırıblar. Və Rusiyanın dünya üzərində, özəl bölgə, post-sovet məkanında bu gün apardığı bir müharibədə bunlar Azərbaycanı yıxmağa hazırdırlar. Biz bunu xəbərdarlıqlarımızı eləyirik və təbii ki, bugün biz düşünürük ki, Azərbaycanda sosial gərginliyi yaradacaq addımlar atmağın zamanı deyil, bir. Eyni zamanda siyasi həbslər və digər məsələlərə də diqqətli olmaq lazımdır ki, bunlar da cəmiyyətdən narazılıq yaratmasın, ya da atılırsa hər hansı bir addım, onun şərhi verilməlidir. Deyilməli ki, xalq, filan kəs filan əməllərinə görə ya filan məqsədlərin üçün həbs olunub. Çünki Böyün Rəhəm Qazıyev dedi ki, Aslan İsmailoğlu əslində... İlham Aslanoğlu. İlham Aslanoğlu əslində qorunmaq üçün həbs olunub. 5 ay ona görə cəza veriblər ki, 5 ayın içində çox gözəl şeylər olacaq. Adam sual verir ki, Rəhm Qazıyev, sən nə baş verirsən ki, nə bilirsən, nə baş verəcək gözəl şeylər, bu qorunmaq üçün verilib.